Salam dostlar, necəsiz? Keçən dəfəki videomuzda qara kanunsuz şəkli çəkmişdik. Bu dəfəki videomuzda Free Fire'ın 7-ci il dönümünə əsasən bir şəkil uyğunlaşdırmağa çalışacağıq. Bu daha maraqlı bir şəkil olacaq. Fikrimdəki şəkilin yarısı ağ və yarısı qara fikirləşirəm. Yəni yarısı ağ, yarısı qara biraz daha da maraqlı gəlir insana. Görək, çox uzatmadan keçək şəklimizə, görək necə alınıb. Sizi yorumlara gözləyirəm. Xoş izləmələr. Sağ olun.